Kadınsız ev. Çiğinlərdə yerin göyün qəmidir. Ah çəkirsən asimana yetişir. Qadınsız ev tufandakı gəmidir. O nə batır, nə limana yetişir. Ağır dərdlər faciənin gücüdür. Nə sevinib, nə də gülə bilirsən. Qadınsız ev xəstəxana küncüdür. Nə dirilir, nə də ölə bilirsən. Fəlakətdə neçə-neçə sir yatır. Səni yıxır, polad kimi o sınmır. Qadınsız ev günəşsiz bir dünyadır. Nə od yansa, qızınmır ki, qızınmır. Sən bir quşsan, ruhun sınmış qanaddır. Heç baxma ki, külək sərin, meh ilıq. Qadınsız ev ulduzsuz kainatdır. Həmdəmindir sükut ilə qaranlıq. Ey kişilər, sevginizi əzizdiyin cahanda, qadınlığın sədaqətdir ilk adı. Vay o gündən ömrün axır anında, gözünüzü qapıyan da olmadı. Gözünüzü qapıyan da olmadı.